Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Minlərlə İsrailli hazırda evlərində qapalı vəziyyətdədir. Bu barədə İsrail Xarici İşlər Nazirliyinin hesabında paylaşım edilib. Bildirilib ki, bu səhər onlarla silahlı Həmas terrorçusu Qəzza zolağından sərhədi keçərək İsrailə daxil olub. Həmas terrorçuları isə İsrailin cənubundakı icmaları nəzarət altında saxlayır. Evlərə soxularaq günahsız İsrailli ailələri öldürməyə çalışırlar, deyə paylaşımında qeyd edilir.